həm deputatlar, həm məmurlar özlərini kifayət qədər sərbəst hiss edərək dövlətin orqanlarının rəsmi nümayəndələrinə hətta hücum etməkdən belə çəkinmirlər, onlara qarşı çox qeyri-etik davranırlar, agresiv davranırlar və arxayındırlar ki, buna görə heç bir cəza almayacaqlar. Azərbaycanda vəzifəli şəxslərin biznes fəaliyyəti ilə məşğul olması qanunla qadağandır, lakin Azərbaycanda biznesi olmayan deputat, məmur demək olar ki, yoxdur. Real Partiyası İdarə Heyətinin üzvü, iqtisadçı ekspert Natiq Zəfərli qeyd edir ki, hüquq mühafizə orqanları bu məmurlar vəzifədən uzaqlaşdırılan zaman hərəkət keçirirlər. Eyni zamanda ekspert hesab edir ki, vəzifəli şəxslərin biznes fəaliyyəti ilə məşğul olması ölkədə rəqabət mühitinin formalaşmasına əngəl olur. Əslində Azərbaycanda müstəqillikdən üzvləri ən böyük problemlərdən biri o olub ki, bizdə məmurla biznes çoxlaşır. Yəni çox zaman orta və yüksək biznesdən söhbət gedirsə, çox zaman arxasında ya deputatın, ya hansı bir məmurun olduğu üzə çıxır. Və yaxud da hər hansı bir nazir özünün biznes şəbəkəsinin qurulması üzə çıxır. Amma çox təəssüf ki, bu məlumatlar geniş ictimaiyyətə həmin məmurun və yaxud da deputatın obraz desək, vurulmağından sonra üzə çıxır ki, hansısa nazir işdən azad olunur və sonradan məlum olur ki, bunun milyonları var, yüz milyonları var, obyektləri var, şirkətləri var, xaricdə və ölkə daxilində biznes şəbəkəsi var. Və bu da Azərbaycanda biznes mühitinin, biznes mühitinə ən böyük zərbə vuran elementlərdən biridir. Çünki məmur bizneslə çoxlaşanda, məmur günün birinci yarısı, obrazlı desək, məmur funksiyasını yerinə yetirib, günün ikinci yarısı biznesmenə çevriləndə və dövlətin, hökumətin verdiyi səlahiyyətlərdən öz biznes şəbəkəsinin genişləndirilməsi, pul qazanması, hər hansı bir büdcə vəsaitin öz şirkətləri vasitəsilə mənimsənilməsində iştirak edirsə və yaxud da bununla məşğul olursa və kifayət qədər bu problemlər yaradır ki, həm rəqabətli mühitin zəifləməsi üçün əsas yaradır, Azərbaycanda biznesin inkişafı dayanır və məmurların, deputatların biznes fəaliyyəti ilə məşğul olması qanunla qadağan olmasından əlavə həm də biznes mühitinə mənfi təsir edən elementə çevrilir. Elə son hadisə, yəni Lerikdə baş verən hadisə və relax, əyləncə və istirahət mərkəzində baş verən hadisə göstərdi ki, o qədər cəzasızlıq mühiti formalaşıb ki, ölkədə həm deputatlar, həm məmurlar özlərini kifayət qədər sərbəst hiss edərək dövlətin orqanlarının rəsmi nümayəndələrinə hətta hücum etməkdən belə çəkinmirlər, onlara qarşı çox qeyri-etik davranırlar, agresiv davranırlar və arxayındırlar ki, buna görə heç bir cəza almayacaqlar. Və bu arxayınçılıq mühiti, bu cəzasızlıq mühiti əlavə problemlər yaradır, əlavə bu tipli hərəkətlərə rəvac verir. Yəni bu, açığın desək, ilk hadisə də deyil, çox güman ki, son da olmayacaq. Nə qədər ki, biznes və məmur kreslosu bir-birindən ayrılmayıb, nə qədər ki, deputat və biznes bir-birindən ayrılmayıb, bu belə problemlərin yaşanması gələcəkdə də davam edəcək. Sizcə bizim hüquq mühafizə orqanlarımızın və yaxud məhkəmələrimizin xəbəri yoxdur mu ki, bu deputatlar biznes fəaliyyətinə məşğuldurlar? Əslində, Azərbaycan çox kiçik ölkədir və hamının hər şeydən xəbəri var. Obrazlı desək, Azərbaycanda elə ən şəffaf sahə korrupsiyadır. Yəni, adi insanlar, taksi sürücüləri belə, hansı məmurun, hansı obyektləri varsa, hətta mən bir neçə dəfə şahid olmuşam, ya toya, ya bir xeyir işə gedəndə, restoranın adını deyəndə, taksi sürücüsü mənə, hə, filan kəsin restoranıdır mı? Deyə, ora gedirik deyə müraciət edib. Yəni, taksi sürücüsü belə hansısa böyük şadlıq evinin, restoranın hansı məmura məxsus olduğunu əzbərdən bilir. Yəni, Azərbaycanda, ona görə deyirəm ki, bəlkə də ən şəffaf sahə korrupsiyadır. Hamının hər şeydən xəbəri var. Hüquq mühafizə orqanları niyə belə gec reaksiya verirlər və yaxud da bəzən ümumiyyətlə reaksiya vermirlər? Bu da onunla bağlıdır ki, həmin o məmur öz səlahiyyətlərindən, kreslosunun, dövlətin verdiyi rıçaqlardan istifadə edərək istənilən dövlət orqanlarına təsir etmə mexanizmi, təsir etmə gücünə malikdir. Və bu arxasında o dövlətin gücünü, hökumətin gücünü, səlahiyyətini aldıqda həmin qeyri-qanunlu işlərlə məşğul olmaq üçün özü üçün bir şəbəkə qurur, belə demək mümkünsə və hüquq mühafizə orqanları çox zaman həmin iri məmurların üzərində getməkdə aciz qalırlar. Çünki bir çox hallarda kiçik məmurun arxasında daha böyük bir məmur dayanır, daha böyük məmurun arxasında ondan da böyük bir məmur dayanır. Yəni, belə bir feodal qaydalarına uyğun olaraq bir-biri ilə bağlantılı şəkildə
məmur biznes şəbəkəsi qurulub Azərbaycanda və hüquq mühafizə orqanlarının, əlaqədar səlahiyyətli orqanların çox zaman fəaliyyətsizliyi də məhz bu məmur şəbəkəsinin gücündən qaynaqlanır. Yəni, məmurlar bir çox hallarda o qədər güclü olurlar ki, qanunlardan üstün səviyyəyə çıxa bilirlər və qanunların tələblərinə deyil də məmuriyyətin verdiyi üstünlüklərdən, dövlətin gücündən öz xeyirlərinə istifadə edirlər. Bəs bu məmurlara bu imkanları kim və nə verib? Əslində, bu biraz fəlsəfi sualdır. Azərbaycan iqtisadiyyatı ilə yox, siyasi sistemi ilə əlaqəli sualdır. Amma buna belə cavab verərdim ki, Azərbaycanda siyasi sistem və siyasi loyallıq ideoloji deyil. Yəni, tezislər üzərində, ideologiyalar üzərində biz bunu xaricdə, ətraf ölkələrdə də görürük ki, hər hansı bir hakim partiyanın bəlli bir ideologiyası olur, bəlli bir tezisləri olur və o tezislər və ideologiya bu qədər cəlb edici olur ki, insanları cəlb edib siyasi loyallığın saxlanılmasına xidmət edir. Azərbaycan hakimiyyətinin bugünə qədər siyasi loyallığı təmin etmək üçün belə tezisləri, proqramları cəlb edici bir brend yarada biləcək bir cazibə qüvvəsi yoxdur. Bizdə loyallıq ancaq pulla alınır, belə demək mümkünsə. Yəni, siyasi loyallığın alınması yolu məmuriyyət sinifinə, bunların da sayı kifayət qədər çoxdur, iqtisadi üstünlüklərin qazanması üçün şəraitin yaradılması ilə bu siyasi loyallığın alınması prosesi baş verir. Və buna görə də Azərbaycanda ideoloji boşluq olduğu üçün, hakimiyyət daxilində ideoloji boşluq olduğu üçün və hakimiyyətin loyallığı, hakimiyyəti aşağıdan yuxarıya loyallıq ideoloji olmadığı üçün məhz korrupsiya sistemləri vasitəsilə, pul qazanma imkanları vasitəsilə, biznes şəbəkələrinin qurulmasına yaradılan şərait vasitəsilə aşağıdan yuxarıya siyasi hakimiyyətə layallığın təmin olunması kimi bir çox səhv, amma hələlik işlək bir model qurulub.